La ilaha illa Allah, la ilaha illa Allah, la ilaha illa Allah. Avalan mağlumatı. 5-ci fəsil. Qadın və ailə. Ailə qurmağın əhəmiyyəti və şəraiti. İslamda ailənin əhəmiyyəti. Nikah və bu mərasim barəsində birinci məqam budur ki, İslama, bütün dinlərə və bəşəriyyətdə mövcud olan adət-ənənələrə görə əsas məsələ ailə qurmaqdır. İslama görə ailə möhkəm bir bünövrədir. Əgər o sağlam və düzgün tərbiyəli olsa, cəmiyyətin İslamın istədiyi formadakı inkişafında böyük təsir göstərəcək. İslam sağlam ailə mühitinin yaranmasını istəyir. Dinlərin və xüsusən də İslam dininin üstünlüyü bundadır ki, insanın cinsi ehtiyaclarını və bundan əlavə onun həyat yoldaşına olan psixoloji ehtiyacını ailə qurmaqla ödəmiş olur. Bu dinlərə görə ailə sözü gedən ehtiyacları təmin etməklə yaranır və yaşayır. Bəzilərinin xüsusi yaşlarda cinsi ehtiyacları olmaya da bilər. Amma onların həyat yoldaşına ehtiyacları var. Onların qarşı cinsdən bir yoldaşları olmalıdır. Bu işdə qadın və kişi arasında fərq yoxdur. Dinlər və ən çox da İslam bunları ailə qurmağın səbəbi bilir. Əgər insanlar cinsi ehtiyaclarını istədikləri kimi doyurmaqda azad olsalar, ya ailə təşkil edilməz, ya da süst, zəif və hər an dağılmağa hazır olan bir ailə alınar. Hər bir xəfif meh onu dağıda bilər. Buna görə də dünyanın harasında cinsi azadlıq görsəniz, oradakı ailələrin bir o qədər zəif olduğunu bilin. Çünki kişi və qadının uyğun ehtiyaclarını doyurmaq üçün belə bir ocağa ehtiyacları qalmır. Amma dinin hakim olduğu və cinsi azadlıqların mövcud olmadığı yerlərdə kişi və qadın üçün hər bir şey var. Çünki ailə ocağı qorunur. Məsələnin məğzi budur ki, gərək ailə təşkil olunsun. İslam bunu istəyir. Siz qız və oğlanlar hərəniz bir yerdən gəlirsiniz. Bir-birinizlə tanış olursunuz. Bir-birinizlə qovuşursunuz. Bir ailə qurursunuz. Bu ailə çox xeyir və faydalar mənbəyidir. Ölkənin və bəşəriyyətin idarəsində bu ailənin üzərinə böyük vəzifələr düşür. Bu çox əhəmiyyətli bir məsələdir. Siz bunu qorumalısınız. Dərşumarı bəlifərin məqamatı.